Azərbaycan Respublikası Baş Prokurorunun müavini, Azərbaycan Respublikası Hərbi Prokuroru Xanlar Vəliyevin karyerası üçün ciddi təhlükə yaranıb deyə sayt yazır. Məşhur generalın vəzifəsi ilə vidalaşmaq ərəfəsində olduğu bildirilir. Hürriyyət az xəbər verir ki, yeni az sabah əldə etdiyi məlumata görə hazırda müvafiq nəzarət edici qurum tərəfindən Azərbaycan Respublikasının hərbi prokurorluğuna yoxlama aparılır. Xüsusi komissiya fəaliyyətə başladıqdan dərhal sonra ciddi nöqsanlar üzə çıxıb. Bununla bağlı müvafiq araçlar hazırlanaraq lazımi instansiyalara təqdim olunur. Aşkarlanan pozuntuların General Vəliyevin karyerasını bitirmək üçün yetərli olduğu bildirilir. Qeyd edək ki, Xanlar Vəliyev 10 fevral 2005-ci ildə Azərbaycan Respublikası Baş Prokurorunun müavini 20 ilə yaxındır. Azərbaycan Respublikasının hərbi prokuroru vəzifəsinə təyin edilib. 69 yaşlı general leytenantın personası ətrafında dəfələrlə ajitasiya yaranıb. Müstəqil ekspertlə və mətbuat onu tərtər hadisələrinə göz yummaqda, Müdafiə Nazirliyinin en sayılı hərbi hissəsində baş verən qanundonduran cinayətlərlə bağlı vaxtında tədbir görməməkdə ittiham edir. Xanlar Vəliyev sabiq baş prokuror Zakir Qaralova şəxsi münasibətləri səbəbindən o vaxt bu təhlükələri dəf edə bilmişdi. Onun başının üstünə alan qara buludlar bu dəfə qovub qova biləcəyi tezliklə məlum olacaqdır. Hələlik isə həmin buludların sürətlə sıxlaşdığı müşahidə edilir. Yəni, nəzarət orqanı artıq hərbi prokurorluqda anlaşılan budur ki, yoxlamalara başlayıb. Tək bunların gördüyü işlərlə bağlı yoxlamalar aparılmalı deyil. Məncə, hesablama palatası da hərbi prokurorluqda yoxlamaya başlamalıdır. Və onların çıxardacağı rəqəmlər, bax, qan donduran rəqəmlər onda olacaq. Yəni, biz bunu elə-belə hesab eləməyək, dostlar. Hə, gördükləri işlərlə bağlı isə kifayət qədər var. Kifayət qədər qanun pozuntuları olmalıdır. Olmamış da deyil. Gör, mən dəfələrlə nə qədər adam biz bura çıxartmışıq ki, hamısı prokurorluqdan şikayətçidirlər. Adətən prokurora şikayət eləyirlər. Bizim isə cəmatımız prokurordan şikayət eləyir. Yəni, fərq bundadır. Və mən hesab edirəm ki, artıq 69 yaşında 20 illik bir kresloya sahiblənmiş Vəliyev artıq vəzifəsindən getməlidir. Ya getməlidir, ya istefaya göndərilməlidir. Yetər artıq. Məncə 5 ildən yuxarı bir adamın vəzifədə işləməsi yanlışdır. Yanlışdır. Hə, o xüsusi adamlar ola bilər ki, o adamların istedadı, qabiliyyəti dövlət üçün lazımlı olsun, hə, o adamları saxlamaq olar. Amma bu hərbi prokurordur. Bunun dövlətə nə xeyri var? Ziyanından başqa. 70 yaşı var zaten. Artıq adam qocalıb. Kresto da qocalıb bundan bərabər. 20 ildir bu adam eyni krestonun üzərində oturur. Eyni vəzifənin üzərində oturur. Artıq yetər. Bəsdir. İbadov Rizvan yazır ki, Rutub platformasına keçin. Çünki YouTube Rusiyada artıq bağlanır. Sizi izləmək mümkün deyil. Elnura mən demişəm, qocada Elnura qoşula biləcək, yoxsa bu rutuba necə qoşulurlar, biz onu bilə bilmirik. O zəhmət olmasa, dostlar, bəyənmə şərəsimlə xahiş edirəm bura, çox xahiş edirəm. Zeynəb xanım yazır ki, bunların hamısını bir gündə həbs elətib bilsə, bilirsiniz nələrin üstü açılar? Zeynəb xanım, işlərin üstü açılmaz, zaten hər şey açıqdır, nə açılar? Xan yazır ki, Xanlar Vəliyeva, cənab generala heç kim bata bilməz, o Azərbaycan prezidenti olmalıdır.